Əlbəttə. Ümumiyyətlə işin normal iş olub ərsiyə gəlməyi üçün, peşəkar iş olmağı üçün, aranjimanda, sözdə, musiqidə, orada olan harmoniyada hamısı bir-birinə tandem təşkil etməlidir, mütləq. Mm -hmm. Əsasən də ifa. Mən sizə bir şey deyim, e, mahnının 50% sözdür, 50% isə ifadadır. Bəli, bu fikrlə tam razıyam. Lora dildə desəm, düzdür, orada aranjimanda çox böyük rol oynayır. Aranjiman var ki, mahnını qaldırar, aranjiman var ki, mahnını yerinə yeksən eləyər. Mm -hmm. İfa isə ən ələmlidir mənimə gəlir ki. Çox ələmlidir. Düzgün e, tamaşaçıya çatdırmaq bəli. və əsas da ki düzgün seçim. Bəzən çox gözəl musiqi olur, bəzən çox gözəl sözlər olur, amma müğənnə onu düzgün çatdırmır tamaşaçıya və belə deyək təmiz Nazim. çatmır tamaşaçıya və buda elə müğənninin əməli ilə gəlir ki, üstün cəhd edir ki, bax bu gözəl bəstəni, gözəl sözləri, gözəl e, də çox təqdim edir. Sizə təşəkkürümü bildirirəm hər birinizə ayrı-ayrıdan. Biz sizə təşəkkürümüzü bildiririk. Çox sağ bild olun deyirəm ə, və ə, sonda sizdən bir fikir ə, son fikrinizi öyrənəcək və ə, son musiqini də sizdən eşidəcək və belə deyim həqiqətən xoş oldu səhərin bu ə, çağında gəldiniz çox qarşılıqlıdır da. Biz də çox şadıq gəlməyimizə. Burda çox hər şey əladır. Çox yaxşı qarşılanmışıq. Çox gözəl qonaq eləyirsiniz, qonaq qəbul eləyirsiniz. Həmişə səsiniz daim zirvələrdən gəlsin. Hı, çox sağ olun. Siz və sağ olun. keçiz vaxt sizin qripinizə və hörmət tamaşaçılar, ikinizin müsiqi növrənizə üzr istəyirəm. Ə, və hörmət tamaşaçılar, bu günlüy səhərimizə ayrılan vaxt ilə burdaca başa çatır. Mənimlə gəlik ürəyinizi ürənilici olan bir veriş oldu və zövqünüzə oxşuya bildik. Geyinmə görə isə bir daha Andromax ikişi gemlərdi ki, ancaq minnətdarlığımı bildirirəm xüsusi olaraq Sahil bəy. Çox sağ olsın bu gözəl geyimlə məni təmin etdiyinə görə. Və mən də tamaşaçılarımıza demək istəyirəm ki, əziz xanımlarımız və bizi izləyən tamaşaçılarımız, proqramımız burada yəni sona çatır. Biz sizdən ayrılırıq. Ey, e, bugünkü geyimimə görə isə mən xüsusi olaraq Yunussa təşəkkürümü bildirirəm. Çox sağ olun deyirəm və inşallah növbəti səhərimizdə görüşmək ümidi ilə özünüzə yaxşı baxın. Sonda isə Ramal Rəsulun gözəl bir ifasını dinləyək. Çox sağ olun. Buyurun dinləyək. küxusuz qalarsanmı hələ dalara xəyala bütün gecəni məni həzin həzin anarsanmı hələ bir gün damla yandı qoyuz yağmuru süfədə küxusuz qalarsanmı hələ dalara xəyala bütün değil anarsam mı bye